Bugün Yeni Azərbaycan Partiyası Nərimanov rayon təşkilatında Ulu Öndər Heydər Əliyevin vəfatının 12-ci il dönümü münasibəti ilə tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan Yeni Azərbaycan Partiyası Nərimanov rayon təşkilatı Gənclər Birliyinin sədri Yusif Babanlı Ulu Öndər Heydər Əliyevin gənclərə göstərdiyi diqqət və qayğıdan ətraflı söz açıb. Qeyd olunub ki, Azərbaycan dövlət gənclər siyasətinin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub. Bugün hər bir gənc dövlətimizin diqqətini öz üzərində hiss etməkdədir. Sonra çıxış edən Yeni Azərbaycan Partiyası Nərimanov rayon təşkilatının sədri Təmraz Tağıyev Ulu Öndər Heydər Əliyevin Azərbaycan xalqı qarşısındakı xidmətlərindən danışıb. O qeyd edib ki, 90-cı illərin əvvəllərində Azərbaycan təlatümlər içərisində idi. Ölkədə vətəndaş müharibəsi başlamışdı. Dövlət büdcəsi dağıdılmışdı, xalq bütün ölkəni bürümüşdü. Məhz belə bir zamanda xalqın İstəyi ilə Ulu Öndər Heydər Əliyev Azərbaycana gələrək ölkəni ağır sınaqlardan çıxarıb. Daha sonra çıxış edən Yeni Azərbaycan Partiyası İdarə Heyətinin üzü Kərim Kərimov Ulu Öndərin keçdiyi zəngin həyat yolundan bəhs edib. Kərim Kərimov, ümumili liderin hələ Sovet dövründə Azərbaycanı inkişaf etdirmək üçün rastlaşdığı problemlərdən danışaraq vurğulayıb ki, SSR rəhbərliyi Heydər Əliyevi qısqanırdı. Çünki Heydər Əliyev çox güclü idi, dövlət xadimi kimi onun tayı bərabəri yox idi. Müasir Azərbaycan dövləti məhz onun adı ilə bağlıdır. Bildirilib ki, Ulu Öndər Heydər Əliyev Azərbaycanı çətin sınaqlardan çıxartmaq üçün böyük çətinliklər görüb, ancaq millətinin azadlığı, inkişafı üçün heç vaxt yolundan dönməyib. Daha sonra çıxış edənlər Ulu Öndər Heydər Əliyevin zəngin həyat təcrübəsindən danışıblar. Qeyd olunub ki, Heydər Əliyevsiz 12 il çətindir, lakin onun ruhu daim Azərbaycan üzərindədir. Bizim hər birimizin borcudur ki, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan və bugün də Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilən Azərbaycanın inkişaf strategiyasına zərrə qədər də olsa öz tövhəmizi verək. Jalə Bayramlı, Samir Feruzov, Samir Paşayev, Səs TV.